Valideyn uşağını pis adətlərlə böyüdür bəzən. Uşağın pis xasiyyətlərini görür, örtbasdır eləyir. Bax, bu məhəbbət oddur. Bu ki, hədislər deyir, uşağı məhəbbətlə tərbiyə eləyin. Bu, o məhəbbət deyil. Bu məhəbbət uşağı oda atmaqdır. Onun pis rəftarını gör, örtbasdır eləyir. Nə vaxta qədər? Bu, onsuz da üzə çıxacaq. Amma elə vaxt üzə çıxacaq ki, həm səni rüsva eləyəcək, həm özünü. Sən indi bunu örtbasdır eləyirsən, heç kəs görmür. Amma bu, yoxa çıxmır axı onda. Bu, gələcək onun elə bir yaşında üzə çıxacaq ki, sənin də üzvü qara eləyəcək, öz üzünlə qara eləyəcək. Əksinə, sən anasan, sən atasan, onun pis adətlərini deməlisən ona. Sən ona desən, o pis olmaz. Amma başqası gedib onu çöldə görüb ona desə, o çox pis olar. Valideyn bəzən məhəbbətindən, ürəyinin yanğısından uşağı rahat tələb eləyir. Deyir, qoy, mən çox əziyyət çəkim, uşaq əziyyətə düşməsin. Sən əziyyət çəkib, uşağı əziyyətə salmamağın mənası budur ki, uşaq böyüb səni elə əziyyətə salacaq ki, heç nə eləyə bilməyəcəksən.